Göygöldə baş verən ağır qəzada ölən sürücü məşqçi olub. Unikala istinadən xəbər verir ki, ölən sürücü 1997-ci il təvəllüdlü Orxan Hümbətov cüdo üzrə məşqçi olub. Qeyd edək ki, ötən gün gecə saatlarında Bakı-Qazax magistral yolunun Göygöl rayon ərazisindən keçən hissəsində VAZ-2107 ilə DAF markalı yük maşınının toquşması zamanı bir uşaq olmaqla 6 nəfər ölüb.